Dövlət başçısının tapşırıq və sərəncamlarına uyğun olaraq 2019-cu ildə yenidən qurulması və əsaslı şəkildə bərpası nəzərdə tutulmuş avtomobil yolları ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tərtib olunmuş tədbirlər planına əsasən kompleks tədbirlərə start verilib. Məhz bu çərçivədə Axstafa rayonunda yerli əhəmiyyətli Axstafa, Yenigün, Xətay, Qaçaq Kərəm, Poylu, Xılxın avtomobil yolunun yenidən qurulmasına başlanılıb. 4-cü texniki dərəcə uyğun olaraq yenidən qurulan avtomobil yolunun uzunluğu 9,3 km təşkil edir. Avtomobil yolu uzun müddət əsaslı təmir olunmadan istismar olunduğundan, yol geyimi və yolun əsası, həmçinin torpaq yatağı, sel sularının təsirindən yuyulmuş, hərəkət hissəsində qabarmalar, çalalar əmələ gəlmiş, asfalt beton örtüklü hissələrdə çoxlu sayda çalalar yaranmışdı. Kəndin yolu pis vəziyyətdə idi, qış vaxtı əhali əziyyət çəkirdi yolla gedib gəlməyə. Maşınlarımız yolla gedəndə alt hissələri xarab olurdu, sınırdı və əhali şikayət eləyirdi. Son devirlərdə bu yollarımızı düzəldirlər. Biz hörmətli prezidentimiz cənab İlham Əliyevə öz minnətdarımızı, bu kəndin adından minnətdarımızı bildiririk. Layihəyə uyğun olaraq yolun deformasiya uğramış hissələrə qazılaraq çıxarılır, təqribən 22 min kub metr həcmində karxana quruntu ilə əks dolğu işləri görülərək kipləşdirilir. Yol boyu mövcud su ötürücü borular istismara yaramadığı üçün yeni su ötürücü boruların quraşdırılması, küvetlərin açılması tələb olunur. Məhz bu səbəbdən 11 ədəd 300 mm-lik, 2 ədəd isə istismara yaramayan 1000 mm-lik su ötürücü borunun çıxarılması əvəzinə 132 paqometr olan 500 mm-lik və 42 paqometr uzunluğa malik 1000 mm diametrlik dəmir-beton boruların quraşdırılması, boru başlıqlarının dəmir-betonla tikintisi layihədə nəzərdə tutulmuş işlərdəndir. Bundan başqa, avtogreyderlə 6500 paqometr küvetlərin açılması işləri də aparılacaq. Daha sonra tikinti norma və standartlarına uyğun olaraq torpaq yatağının avtogreyderlə profilə salınması, 36 sm hündürlükdə karxana çınqılı və optimal qum qırmadaş qarşığından əsasın alt və üst layının 100 min kvadrat metrdən çox sahədə tikintisi işləri görüləcək. Bunun ardınca əlaqələndirici bitum səpilməklə yol örtüyünün alt layı 7 sm, üst layı isə 5 sm qalınlıqda iri və xırda dənəli olmaqla asfalt beton qarışığı ilə salınması, çin hissələrin 30 min kvadrat metr sahədə optimal qum qırmadaş qarışığı ilə bərkidilməsi, 12 yol birləşməsinin 1500 kvadrat metr sahədə təmiri işlərinin aparılması da nəzərdə tutulub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında yüksək keyfiyyətlə aparılan yenidən qurulma işlərinin sonuncu mərhələsi çərçivəsində yol boyu 3 avtobus dayanacağı inşa ediləcək, hərəkətin normal təşkili üçün 46 yol nişanı, 18 kilometr göstəricisi və 380 siqnal dirəyi quraşdırılacaq. 28 kilometr uzunluğunda yol cizgi və yol göstərici xətlər çəkiləcək. Yerli əhəmiyyətli Axstafa, Yenigün, Xətaya, Qaçaq Kərəm, Poylu, Xılxın avtomobil yolunun yenidən qurulması ilə yol boyu nəqliyyat əlaqəsi xeyli rahatlaşacaq. Vətəndaşların istər Bakı-Ələt-Qazax-Gürcüstan Respublikası ilə Dövlət Sərhədi avtomobil yoluna, istərsə də Respublika əhəmiyyətli Axstafa, Poylu, Gürcüstan Respublikası ilə Dövlət Sərhədi avtomobil yoluna rahat çıxış əldə etməklə söz gedən ərazidə yük və sərnişin daşıması asanlaşmaqla yanaşı kənd təsərrüfatının da inkişafı hədəflənir.